Türkiyənin Diyarbakır şəhərində 19 gündür itkin düşən 8 yaşlı Narin Güranın cəsədi aşkar olunub. Tovuzlular az TRT Haber istinadən məlumatına görə hadisə ilə bağlı saxlanların sayı artıb. Ölkənin Ədliyyə Naziri Yılmaz Tunç saxlanların sayını 24-də çatdığını bildirib. Onun sözlərinə görə hazırda həmin şəxslərin dindirilməsi davam edir. Bununla yanaşı yaxın zamanlarda Narinin dəqiq ölüm səbəbinin açıqlanacağı qeyd olunub. Xatırladaq ki, bundan əvvəl 21 nəfərin saxlanıldığı məlum idi. Onlar arasında Narinin anası, atası, qardaşı və əmiləri də var. TRT Xəbər məlumatına görə Narin cənazəsi ekspertizadan sonra ailəsinə təhvil verilib. 8 yaşlı Narinin Tavşantəpə qəbristanlığında dəfin edilib. Gülnarə Quliyeva, Əli Həsənov.